Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, sizlərə Xırdalanda böyük komplekslərdən biri olan Avf Park Yaşayış kompleksində sizlərə 18 mərtəbəli binanın 11-ci mərtəbəsindən 3 otağa düzəlmə belə bir gözəl Euro remont mənzil sizlərə çəkib təqdim edirəm. Təqdimatımızı başladım gördüyünüz kimi evimizin qonaq otaq hissəsindən. Mənzillərimizin bölgüləri çox gözəldir. Tavan hissələrini görə bilərsiniz. İşıqlandırılma, gizlin işıq və spotlardan istifadə olunubdur. Twisting yerimiz hamısı yığılıbdır və qonaq otağından belə bir digər yataq otağına keçidimiz var. Otaqların ölçüləri gördüyünüz kimi bu otağın yataq otağının ölçüsü genişdir. Rahatçılıqla mebellər hamısı yerləşə bilər və qonaq otağının başından qarşı hissəsindən mətbəximizə keçidimiz var. Metal olan hər bir hissə əlbəttə ki, isti döşəmədir. Mətbəx mebelimiz də yığılıb, hamısı hazır vəziyyətdədir. Digər belə bir kiçik ölçüdə eyvanımız var. Kollektor sisteminin kombinin yeri sayğacların eyvanda nəzərdə tutulubdur. Gəlin sizlərə digər otaqları təqdim edeyim. Baxın, burada yerləşir evimizin dəhliz hissəmiz. Belə bir gözəl işıqlı evimizin dəhlizimiz var. Divarlarda dediyim kimi dekor işıqlandırılma. Evimiz açıq ton rənglərdən istifadə olunub evimizdə. Çox ürək açan bir mənzildir. Alana da satana da inşallah xeyirli olsun. Burada da sonuncu yataq otağıdır. Evin sahəsi 61 kvadrat metrdir. Burada yerləşir sanuzeli, geniş ölçüsü evimizin sanuzeli var, hündür, tavan hissəsi asma tavandır. Duş kabin yerlərinə kim qoyulub, aksesuarlar hamısı hazır vəziyyətdədir, tam təchizatlıdır. Qiymət 90 min manat. Real alıcıya endirim gözlənilir. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.